Hamını salamlayıram, mən Güliyə Mexra, sevimli dət kanalıma xoş gəlmişsiniz. Mən bugün kabaçkinin qızardılmışını, qış üçün necə saxlanılmasını sizlərlə paylaşacağım. Bu gördüyünüz, eşitdiyiniz kabaçki qızartması, konservləşdirilmiş kabaçki qızartması çox dadlı olur, iştah açan olur. Yeməklərin, xörəklərin böyründə zakuska kimi süfrəyə verilir. Və onu da demək istəyirəm ki, rus reseptindən hazırlanan bir şeydir və bunu mən neçə illərdir hazırlayıram və istədim ki, sizlərlə də paylaşım. Əgər maraqlıdırsa, buyurun, izləyin. Bunun üçün bizə lazım olacaq ailə sayına görə kabaçki. Mən bugün 3-4 ədəd götürmüşəm kabaçki. 2 baş sarımsaq, çüyüd bizə lazım olacaq. Düzdür, hər bir göydən istifadə edə bilərsiniz, amma çüyüddən çox dadlı olur. 9%-lik uksus bizə lazım olacaq və zövqə görə duz. Gördüyünüz kimi, mən sarımsaqları təmizlədim, ortadan 2 yerə böldüm. İndi isə kabaçkinin qabığını soymadan mən bunları halqa şəklində, üzü şəklində doğrayacaq. Gördüyünüz kimi, mən kabaçkiləri, qalınlığı bu qədər formada yumru-yumru doğradım. İndi isə qazın üzərində hər iki üzünü qızardacağım. Mən kabaçkinin hər iki üzünü qızartdım. Çüyüdü də bu qaydada xırda-xırda doğradım. İndi hər şey hazır olduğuna görə artıq qış üçün hazırlığımızı edə bilərik. Əziz izləyicilər, az qala unutmuşdum deyən, mən həmişə unuduram, üzr istəyirəm. Bizə bir də günəbaxan yağı lazım olacaq. Yəni, biz günəbaxan yağını biz nə edirik? Yağı balaca bir qaba doldurub, haradasa 5-10 dəqiqə qaynadırıq. Mən haradasa qaba günəbaxan yağından 1 stəkan əlavə etdim. Onu da deyim ki, hələ ki yağ qaynayana kimi siz özünüz bankalarınızı yuyun, qurudun və hazır saxlayın. Həmçinin hələ ki yağ qaynayana kimi kənarda qazana su doldurub, içinə dəsmal qoyaraq qaynadın. Artıq hər şey də hazır olduğuna görə, indi isə biz kabaçkiləri bankalara düzə bilərik. Mən artıq bankaları yudum, qurutdum. İndi isə biz nə edirik? İlk növbədə göydən hər bankaya biraz əlavə edirik. Sonra isə sarımsaqdan. İnandırım ki, çox ləzzətli olur, çox dadlı olur. Məncə yoxlamalısınız. Bu qaydada. İndi isə kabaçkiləri bir-bir düzürük. Əlinizlə də düzə bilərsiniz. Qaşıqdan, çəngəldən də necə sizə rahatdırsa. Bu qaydada. Və kabaçkiləri də bu qaydada düzdükdən sonra yerdə qalan çüyüdləri də üzərindən əlavə edirik. Deyəsən, mən bunu qışa saxlaya bilməyəcəm. Sərsi günü açıb yiyəcəm. Və hər bankaya bir çay qaşığından bir duz əlavə edirik. Sonra isə hərəsinə bir çay qaşığı 9%-lik uksus əlavə edirik. Və ən sonda da qazın üzərində qaynatdığımız yağı əlavə edirik. Qorxmayın, hər şey yaxşıdır. Yəni, bunun belə qaynamağına fikir verməyin. Mənim qabıma da fikir verməyin, çünki günahkar mənə qazın
xodunu çox yuxarı etdim, o da yağdan bərabər yandı. So, indi isə qapaqlarını bağlamırıq, sadəcə ağzına qoyuruq və qazın üzərində qaynadılmış suda yarım saat qaynadıq. Budur artıq 30 dəqiqədə keçdi, mən bankaları götürdüm və ağızlarını yaxşı-yaxşı bağladım və ağız aşağı qoydum ki, soğusun. Görkəmi belədir, dadı isə çox ləzzətlidir. Məncə hazırlayın, indidən hazırlayan hər kəsə nuş olsun, qışda da ağız dadı ilə açıb yeyəsiniz.